Əzəmətəm, siz mənə deyin, mən bəlkə qocalmışam, mən bəlkə bu yaşdan, zaddan bilmirəm yaşım. Mən onu bilirəm ki, mənim qardaşım 73 təvəllüddür. Yəni, məndən böyük qardaşım 73 təvəllüddür, ondan böyük qardaşım 71 təvəllüddür, ondan böyük qardaşım 67 təvəllüddür. Daha doğrusu onu ana bir atayırıq. Yəni, əzizim vətənlərim, dəyərli soydaşlarım, 73 təvəllüd olan qardaşım Ağdamda döyüşlərdə olubdur, 93-cü ildə. Ağdam döyüşlərdə. Sonra getdilər onu perevod elədilər. Batalyon qırıldı, hamısını qırdırdılar, aman bilmirdik. Qara paltarlılar gəldi qırda, ya so, Heydər Əliyev gələn kimi. Yadızda da Bakıdan ailələrini belə çölə tökdülər silahını yerə qoymayanların. Ona görə Ağdam qəhrəmanlar diyarıdır. Nə sözüm ondan getmir. Ağdamdan batalyon rota qırıldı, gəldi Tovuzda xidmətini davam elətdirdi 93-cü ildə. Mənim qardaşım 2073 təvəllüddürsə məndən böyük qardaşım, 93-cü ildə 18 yaşı olub əskərlikdə olubsa Ağdamda. İndi baxın, babu nədir bu? Bağırzadədir nədir babu? Nədir bu adamın adı? O rayon cəmatından xoşu gəlməyən adam var idi. Bəhrəm Bağırzadə, hə Bəhrəm Bağırzadə. Bəhrəm Bağırzadə 72 təvəllüddür. 72 təvəllüddür. Ha! İndi bu əslində qalsa mənim qardaşımdan biri 92-91-ci ildən savaşa getməlidir. Özü mənim qardaşım 93-də yox idi, 92-də gedib, səhv eləmirəm. Savaşa 92-nin sonunda getdi savaşa. Səhv eləmirəmsə. Daxili qoşunlara düşdü, oradan da Ağdam apardılar. Fəhmin Hacıyevin tabiçiliyində olan bölmədə. Sözüm indi ondan getmir. Sözüm ondan gedir ki, mənim qardaşım 92-93-cü ildə hələ 73 təvəllüd olanda 18 yaşı oldu, savaşdaydı. Savaşdaydı. Bəhrəm Bağırzadə 72 təvəllüd olaraq deyir, mənim yaşım çatmırdı, ağlım kəsmirdi. Gəlin baxaq. Baxın, baxın, baxın. 25 dəqiqə çatmıyam. Cəbhədəcə gedə bilərdim. O gün məndə ağrı qalıb. Və hər dəfə mən şəhidlərə görə halım pis olur. Bəs birinci Qarabağa da alınmadı? İkinci onu uşaq idim. Mən necə 17-18 yaşımız vardı. Atam da müharibədə idi. Ailədən də bir nəfər gedirdi. Mən anamla bacımla qalmışdım. Buyurun. Buyurun. Ağlım heç kəsmirdi. Buyurun. Düdük oğlu Düdük, mənim qardaşım səndən bir yaş balacadır, 92-ci ildə Qarabağda, Ağdamda savaşırdı, 92-nin sonu 93-də. Düdük oğlu Düdük, sürtükə də sürtük, bu nə deməkdir, mənim sən 7, sənin olub bilirsən neçə yaşın? Sənin olubdur, deyək ki, 92-ci ildə sənin olubdur 20 yaşın, 93-cü ildə olubdur sənin 21 yaşın. 3 il sən savaşdan gizlənmirsən, qaçmırsan. Deyirsən ki, mənim atam savaşdaydı da. Birinci, sən atan harada savaşdaydı? Subut elə. Savaşda deyil idi. İkinci, laf deyək ki, savaşdaydı, sən düz deyirsən. Atası savaşda olanın balası savaşda olmur. İki oğlun, ailənin ikicə oğlunun ikisini də savaşda şəhid olduğunu görməmişik. Atanın balanın şəhid olduğunu görmədik birinci Qarabağ savaşında, ikinci Qarabağ savaşında. Ha, Bəhrəm Bağırzadə, mənim özüm. 6 qardaşıyıq, 6 qardaş. Hamımız qazıyıq, əlilik, yaralıyıq. Nətər olur, mənim qardaşlarım hamısı cəhbədə idi. Sonra mən də kursatlığa getdim, mən də cəhbə bölgəsinə gəldim. Nətər olur, bir ailədən 5-6 qardaş hamısı Qarabağda, yəni əlinə silah alıb savaşa girə bilir. Sən savaşa girəmirsən, ha? Düzdür, deyəcəksin, balaca qardaşın. Balaca qardaşın da sonra girdi də savaşa. Sonra toz döyüşlər, o zir-zibil bilirsin. Deyərlən vətənlər, ermənilərin hər cürə mırdarlığının qarşısına almaq lazım deyə yox. Nətər olur, Bəhrəm Bağırzadə? Ha? İndi durmuşsan orada, götünün də yoğunluğu bu boyda 140-maqdan da başqa bir şey bilmirsən. Deyirsən ki, mənim atam oradaysa, mənim nə işim var idi orada? Nə gözəl sənə, sənə. Bəhrəm, çaşdın ilham gedən vaxtı. Deyəcəksə, Heydər Əliyev. Heydər Əliyev Parniz Baku, KVNZ da gedirdi, baxırdı. İndi niyə İlham Əliyev baxmır? Atasının yolunu davam elətdirmir. Heç olmasa bu başqa kilik söhbətlərini qoyaq qırağa. Bu belə şov söhbətlərində də atasının
yolunu davam elətdirmir. Ey qardaş, o vaxtı Heydər Əliyev qabağında Kəmaləddin Heydərov şalvarına sıçırdı, batırırdı. Bəylər Əyyubov Şaxta baba olurdu, İlham oynadırdı, Şaxta baba olurdu. Sonra şeydə Noruz Bayramında Kosa olurdu. O vaxtı Heydər ölkədə bir prezident var idi. İndi qardaş, Uçaskoviya deyirsən prezidentə şikayət eləyəcəm. Get kimə istəyən şikayət elə. Suda deməli ilə bu prezidentdir də. Mən sən getdim məktəbə. Uşağından şikayət var da. Uşağın sana şikayət edib. Getmişsən də direktorun yanına. Ki mənim uşağımı incidiblər nə bilmə. Sən ora keçsən bir zavuç uşağın elə. Zavuç da yox. Sinif rəhbəri sən qabanına keçsə. Ay valideyn nədir? Desən ki belə mən uşaqdan şikayət edirəm. Sən yaxşı sinif rəhbəri deyilsən. Uşağımı döyüblər, söyüblər, nə eləyiblər. Nə qayıracaqsan sən? Bax o sinif rəhbəri desə ki, sən direktora şikayət edirsən, direktorun da ağzını belliyim, direktorun da arvadını belliyim, direktorun da var yoxunu belliyim. Sən ucə nə düşünəcəksən, bu direktordan ya səviyyəli adamdır, ya eyni bərabər hüquqlu adamdır. Düz deyilmi qardaş? Düz deyilmi? İlham Əliyev indi Azərbaycanı gülüş mənbəyinə çevirdi bütün hər yeri. İlham Əliyev gülüş mənbəyinə çevirir. Bir halda ki, iki ayağı olmayan qazilərdən, əlillərdən Mehriban Əliyev o futbol komandası düzəldir. İki gözü kör olanlardan Mehriban Əliyev o futbol komandası düzəldir və gülür. Nəysə. Bəhrən, ay Bəhrən, sənlə mənimki qalsın, sənlə mənimki qalsın cənnətə, cənnətə. Cənnət hardadır, bilirsən mi? Hə, cənnət bir anaların ayaqlarının altındadır. Bir də cənnət, bu dünyanın o dünyası var. Bəhrəm lələ, evi yoxdur. Azərbaycanda isə biz cənnəti yaradacağıq. Bəli, dünyanın hər yeri cənnətdir Azərbaycandan başqa. Əliyevlər rədd eləyəndən sonra Azərbaycanda da cənnət olacaq. Cənnəti yaradacağıq. O cənnəti yaradanda sən cəhənnəmin içində yanarsan, ay Bəhrəm. Bu Bəhrəmlə də qutardım. Bəhrəm qutardım, o yekə götürən geyindiyin şalvarı çəkə bilərsən. Bəhrəm qutardım. Deyiləmədən bir